Salam, Real İntervyu efirdədir. Ordumuz üçün yarat layihəsi son günlər daha çox müzakirəyə səbəb oldu və layihə Mədəniyyət Nazirliyi tərəfindən həyata keçirilirdi. Digər bir məsələ isə məhz bu son hadisələrin belə deyək, gedişatında hələ bir il bundan əvvəl bir fikir olaraq, bir konsepsiya olaraq irəli sürülmüş yaradıcı sənayelərlə bağlıdır ki, şübhəsiz ki, bu yaradıcı sənayelər belə deyək, konsepsiyasının da gələcəkdə məhz işğaldan azad edilmiş torpaqlarda tətbiq edilməsi, məhz bu sənayelərin sözü gedən ərazilərdə inkişaf etdirilməsi ilə bağlı məsələlər müzakirə olunmaqdadır. Bu və digər məsələləri danışmaq üçün biz hazırda Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Beynəlxalq Layihələr və İnnovasiyalar Sektorunun müdiri Ramil Abbəkirova söhbətləşəcəyik. Ramil müəllim, hər vaxtınız xeyir. Salam, Kəvran müəllim, çox sağ olun. Verilişi dəvət etdiyinizə görə bu önəmli mövzuda ölkəmizin bu tarixi məqamı olan zamanda danışmağa bizə bir şərait yaratdığınıza görə çox təşəkkür edirəm. Buyurun. Ramil müəllim, deməli, iki əsas istiqamət üzrə biz danışacağıq. İkisi də biz hesab edirik ki, vacibdir. Amma gəlin əvvəlcə başlayaq ordumuz üçün yarat layihəsindən. Bu layihə ilə bağlı mən çoxlu paylaşımlar görürdüm sosial şəbəkələrdə, çox populyar oldu. Bu layihənin mahiyyətini istərdik ki, bir daha tamaşaçılarımıza açıqlayasınız. Və nəticələr? Sualınıza görə minnətdarlığımı bildirirəm. Mən öncə də qeyd etdiyim kimi, bizim xalqımız hal-hazırda tarixi bir dönəmini yaşayır və bu tarixi qələbənin əldə olunması üçün əldə olunmasında ümumiyyətcə həm ölkə rəhbərliyinin, Ailə Baş Komandan İlham Əliyevin, eyni zamanda ordumuzun səyləri nəticəsində baş tutmuşdur. Yəni bunun müqabilində biz hal-hazırda öz qələbəmizi qeyd edə bilirik. Və bu əsasda biz hesab edirik ki, ordumuz bizim ümumiyyətçi xalqımızın ordumuz üçün əlindən gələni etməyi, onu dəstəkləməsi yəni bu məqamda çox önəmli bir addım idi. Yəni burada bütün ölkə, bütün xalq həmrəy idi. Və bu səbəbdən hesab edirik ki, biz də Kreativ Azərbaycan komandası olaraq yəni burada bir töhfə verməli idik və bu töhfəmizi biz öz fəaliyyət göstərdiyimiz sahəyə uyğun verməyi özümüzün məqsəd seçdik. Və burada nəyə görə ordumuz üçün yarat? Biz bilirik ki, bizim xalqımız həm çox güclü xalq olaraq, eyni zamanda çox yaradıcı xalqdır. Və biz bilirdik ki, yəni bizim yaradıcılıqla ordumuza dəstək olmağa şansımız, imkanımız var. Və biz millətə, yəni insanlara bir müraciət elədik ki, yaradıcılığın hər bir növünü istifadə edərək, musiqidən, rəsmə, rəsimdən, şeirə, yəni bir müxtəlif növ yaradıcı bacarıqları istifadə edərək ordumuza, orada vuruşan, hər gün vuruşan insanlara deməli, yardımcı olmaq, dəstək olmaq, olmağa çağırdıq və bu da böyük bir, çox gözəl bir nəticə verdi. İnsanlar ölkəmizin müxtəlif bölgələrindən, müxtəlif rayonlarından, regionlarından olan insanlar bu aksiyaya qoşuldu və nəticə olaraq bizim əsgərlərimizin döyüş ruhu daha da hesab edirik ki, yüksəldi. Ümumiyyətcə, nəticə nə oldu? Nəticə əlbəttə ki, görürsünüz, yəni qələbə oldu. Nəticə mən demək istəmirəm ki, bizim layihənin nəticəsidir. Bu, bütün xalqımızın, bütün insanlarımızın həmrəy olmasının nəticəsidir. Bütün xalqın bir yumruq olaraq bir zərb bir yerə vurmağının nəticəsidir və biz hal-hazırda bu şanlı qələbənin günlərini yaşayırıq və bundan sonra da biz əminəm ki, yəni bizim xalqımız artıq öz inkişafının yeni dönəminə keçir. Öz tarixi torpaqlarını qaytararaq daha da bundan sonra daha da kreativ olacaq, daha da inkişafa meyilli olacaq və
Bu mənə elə gəlir ki, biz ildən ilə bunu daha da güclü hiss edəcəyik. Bir Aha. məqamı da mən bildirmək istəyərdim Bəli. ki, ümumiyyətcə bu qələbədə müxtəlif amillər rol aldı. Və əsas amillərdən biri də ki, bizim iqtisadi inkişafımız olmuştur. Yəni biz illərlə Azərbaycan güclü iqtisadiyyata malik olmaq üçün səylər göstərmişdi və hal-hazırda bizim qələbəmiz məhz yəni ən böyük amillərdən biri iqtisadi nəticələrimizdir. Və bundan sonra da hesab edirik ki, iqtisadi diversifikasiya, iqtisadi inkişaf, iqtisadiyyatın yeni bir səviyyəyə çıxarılması bir çox önəmli bir məqamdır. Və burada da yaradıcı sənayelər dediyimiz ümumiyyətcə amil burada da rol oynayır və rol oynayacaqdır. Və iqtisadiyyatın diversifikasiyasında, iqtisadiyyatın gücləndirilməsində yaradıcı sənayelərin potensialından hesab edirəm ki, istifadə Aha, olunacaqdır. Ramil müəllim, bax bu müsabiqənin nəticələri, yəni gəlin nəticələrdən də savayı, gəlin təqdim olunan işlərdən danışaq. Nələr təqdim olunmuşdu, hansı format və əlbəttə ki, yekunlar? İşlər çox müxtəlif olmuşdur, ümumiyyətcə deyim sizə. Burada həm rəsimlər olmuşdu müxtəlif, həm şeirlər, musiqi. İnsanlar sosial şəbəkələr vasitəsilə öz profilləri, müxtəlif profillərdən bizim belə deyim, ordumuz üçün yarat aksiyasına qoşularaq bu işləri təqdim etmişdir və biz bu işləri cəmləşdirərək yekunda bir rolik formasına salaraq, video formasına salaraq paylaşmışdıq, göndərmişdik müxtəlif yerlərə. Həmçinin bizim ordumuzda olan deməli əsgərlərə biz onu göndərmişdik ki, onlar da görsünlər və fərəhlənsinlər. Mən bir məqamda deyim ki, ordumuz üçün yarat deyəndə yalnız müxtəlif insanların orduda olmayan insanların ordumuz üçün yaratmağından söhbət getmir. Eyni zamanda orduda olan insanların da ordumuz üçün yaratmağından söhbət gelir. Və burada bir neçə yaradıcı məhsullar olmuşdur ki, bunu belə adlandıra bilərəm. Bunlar hal-hazırda çox populyardır. Misal üçün ordumuzda deməli qulluq etmiş hal-hazırda şəhid olan Xudayar Yusifzadə tərəfindən bir musiqi parçası ifa olunmuşdu və bu musiqi parçası o da xalqımızın yaradıcı bacarığının bir nümunəsidir, özünüz bilirsiniz. Bu musiqi parçası çox populyar olmuşdu bizim Azərbaycanda. Hal-hazırda çox populyardır və insanlar şəhidlərimizi anaraq bu musiqi parçasını ifa edirlər və Xudayar Yusifzadənin ifasında da bu musiqi parçasının dinlənilməsi insan üçün çox böyük bir qürur hissi yaradır. Bundan başqa müxtəlif hal-hazırda müxtəlif Azərbaycanlı musiqiçilər bu musiqi parçasından istifadə edərək digər kompozisiyalar yaratmışdır və artıq bu bir yaradıcı nümunə olaraq artıq xalqın belə deyək folklorunun bir hissəsinə çevrilmişdir. Yəni bu çox bir önəmli bir prosesdir. Biz burada bunu bir kreativ sənaye nümunəsi olduğunu yəni düşünmürük, amma əslində musiqi vasitəsilə insanlar daha həmrəy olurlar və bu yaradıcı sənayelərin, kreativ sənayelərin ümumiyyətlə potensialından danışır ki, yəni bu potensial çox çox önəmlidir və xalqın həmrəy olmağında, inkişafında, qələbə qazanmağında böyük rol oynayır. Aha, Ramin müəllim, deməli, gəlin yaradıcı sənayelərdən danışaq. Təxminən elə bir il bundan əvvəl biz sizinlə Real TV-də yaradıcı sənayelərdən danışdıq və yaradıcı sənayelər dedikdə də ilk növbədə biz istehsalat sahələrini, ondan savayı digər, belə deyək, istehsalat müəssisələrini nəzərdə tutmuşduq. Amma söhbət sırf yaradıcı aspektdə, yaradıcı müstəvidə çalışan, belə deyək, qurumlardan gedir. Və bu anlayış, qeyd edək ki, hələ mən o vaxtda demişdim ki, bu anlayış Azərbaycan, belə deyək, mühiti üçün yeni idi. Yəni onun qavranılması, onun dərk olunması. Bir il keçdi və bu bir il ərzində nələr dəyişdi ilk növbədə və ən maraqlı məqam yaradıcı sənayelərin işğaldan azad edilmiş Qarabağ torpaqlarındakı fəaliyyəti yaxud həmin torpaqlarla bağlı hansısa layihələrin həyata keçirilməsində hansı işlərin görülməsi planlaşdırılır?
çok sağ olun. Bəli, düz vurguladınız. Düz bir il əvvəl, deməli, dekabrın əvvəlində biz Kreativ Azərbaycan platformasının təqdimatını keçirdik və burada həmçinin nazirlər paneli baş tutdu. Bu nazirlər paneli çərçivəsində müxtəlif, yəni iqtisadi, sosial məsələlər müzakirə oldu. Çox çox maraqlı bir tədbir oldu və o tədbirdən artıq bir il keçir və Kreativ Azərbaycan artıq bir ildir fəaliyyət göstərir. Və bu il ərzində biz, mən hesab edirəm ki, çox böyük nailiyyətlərə imza attıq. Burada ilk öncə demək istəyirəm ki, insanların etimadını qazandıq. Yəni, əsas bizim üçün önəmli bir məsələ bu idi ki, biz insanlarla, yəni adi, sıravi, yaradıcı insanlarla ünsiyyətə girək və bu ünsiyyətin qarşılıqlı olmasını təmin edək. Və biz hesab edirik ki, bu məqamda bizim layihə uğurlu oldu. Bizim hard şəbəkəmizi hal-hazırda qeydiyyatdan keçmiş 400-dən artıq təşkilat və fərdi sahibkar var. Bundan əlavə bizim sosial şəbəkələrdə müxtəlif sosial şəbəkə platformalarında müxtəlif sayda izləyicilərimiz var. Və bu izləyicilər bizi izləyir, bizimlə ünsiyyətə girir, bizimlə birgə layihələr icra eləyir və bizim müsabiqələrdə, bizim təşəbbüslərdə iştirak eləyirlər. Yəni, ən önəmli belə uğur bizim üçün budur. Bundan əlavə biz il ərzində müxtəlif tədbirlər, təşəbbüslər həyata keçirdik ki, bunlar da çox uğurlu keçdi. Bunların bir-ikisini mən istərsiniz qeyd edə bilərəm. Misal üçün, Azərbaycan Design Award tədbiri oldu ki, bu dizayn sahəsində Azərbaycanın ən önəmli tədbiridir və Bakı dizayn şəhəri kimi UNESCO siyasına daxil edildikdən sonra bu və Kreativ Azərbaycan platforması ümumiyyətlə yaratdıqdan sonra biz bu layihəni, bu proqramı dəstəkləməyə qərar verdik və biz bunun tərəfdaşı olduq və bizim tərəfdaşlığımızla bu il keçən tədbir koronavirus pandemiyasının başlamasından bir neçə gün öncə deyəlim tədbir. Bəli, çox maraqla qarşılandı. İnsanlar, yəni 700-800 insan orada iştirak elədi və ümumiyyətçi nəticələr çox maraq. Beynəlxalq tədbir oldu bu. Daha sonra pandemiya dövründə biz bir sıra evdə qal, evdə yarat kimi müxtəlif təşəbbüslər irəli sürdük və misal üçün o evdə qal, evdə yarat təşəbbüsün özündə ümumi olaraq iştirak sayı 6000-dən çox oldu, amma bu təşəbbüs haqqında məlumat 200 min insana getdi, çatdı ki, bunlar da, belə deyim, bunların evdə qalması və ümumiyyətcə koronavirus dövründə daha psixoloji krizisdən çıxmaq üçün, belə deyim, bu layihənin təşəbbüsü, bu layihənin dəstəyi hesab edirik ki, önəmli oldu. Bundan sonra biz bir sıra müsabiqə keçirdik, misal üçün startup müsabiqəsini biz keçirdik ki, onun nəticələrini çox güman ki, bugün və ya sabah biz elan edəcəyik. Orada da deməli, birinci, ikinci, üçüncü yer qalibləri olacaq ki, onlar da bizim tərəfimizdən elan olunacaq. Daha sonra bir sıra, yəni biz ümumiyyətcə yalnız özümüz təşəbbüs irəli sürərək tədbirlərin və ya müsabiqələrin keçirilməsini vacib, yəni ən önəmli bunu hesab etməliyik. Yəni, biz bilirik ki, bizim yerli istehsalımız üçün, yerli yaradıcı insanlar üçün beynəlxalq səviyyədə olan layihələri də açmalıyıq, onlar haqqında da danışmalıyıq və biz bu ərəfədə, yəni bu il ərzində 300-dən çox xəbər, müsabiqə, tədbir haqqında məlumatı paylaşdıq Azərbaycanlı izləyicilə ki, onlar da görsünlər və onlar bu təşəbbüslərdə, bu konkurslarda, bu müxtəlif tədbirlərdə iştirak eləmək üçün imkan qazansınlar. İşğaldan azad olmuş ərazilərimizə gələndə isə aydın məsələdir ki, oranın iqtisadi və yaradıcı potensialı çox böyükdür. Ümumiyyətcə, bizim bir sıra mədəniyyət nümunəmiz, mədəni irsimiz həm maddi, həm qeyri-maddi burada, bu torpaqlarda yerləşib, oradan qaynaqlanıbdır və bir sıra mədəni irs nümunələrimiz hal-hazırda oradadır. Bilirsiniz ki, əksəriyyəti erməni vandallar tərəfindən dağıdılıbdır. Mədəniyyət Nazirliyinin bir lozunqlarından biri də odur ki, hal-hazırda biz bərpa edəcəyik, Azərbaycan hökuməti bərpa edəcək və biz hesab edirik ki, bu torpaqların, bu ərazilərin yaradıcı potensialı sonsuzdur və bu potensialdan mütləq istifadə olunmalıdır. Onunla bağlı hal-hazırda ümumiyyətcə bu işlərin görülməsi ilə bağlı
strateji planlar qurulur və icrası çox güman ki, yaxın zaman, yaxın gələcəkdən etibarən başlayacaqdır. Ümumiyyətcə, bir iki məqamı demək istəyərdim ki, Mədəniyyət Nazirliyi bununla bağlı bəyanat da yaymışdı ki, Şuşa şəhəri, Xudafərin körpüləri və Azıq mağarasının UNESCO-nun siyahılarına daxil edilməsi ilə bağlı iş aparılacaqdır. Yəni bununla bağlı hazırlıq prosesləri başlayır. Və UNESCO-ya salınması, bu siyahılar, bu mədəni irsin, ümumiyyətcə bu ərazilərin UNESCO-ya salınması, bura beynəlxalq marağın mədəniyyət sahəsində olan beynəlxalq marağın artmasına, turizmin artmasına və nəticə olaraq yaradıcı sənayelərin güclənməsinə gətirib çıxaracaqdır. Bundan əlavə bizim digər regionlarımızda da müxtəlif tədbirlərin keçirilməsi, misal üçün musiqi festivallarının, konsertlərin, orada insanların məskunlaşması və insanlar tərəfindən təşəbbüslərin ileri sürülməsi, o da ona gətirib çıxaracaq ki, bu torpaqların yaradıcı potensialı ildən ilə daha da çox, belə deyək, açılacaqdır. Yani Evet. bu layihelerin gerçekleşmesinde yaradıcı sənayeler bilavasitə iştirak edəcək, ister devlet, ister geri devlet sektoruna ait olan. Tamamilə doğrudur. Bizdə belə deyim də, devletin bu yaradıcı sənayelər sahəsində əsas rolu aparıcı qüvvə yox, daha çox dəstəkləyici qüvvə olmalıdır. Yəni bu yaradıcı sənayelərin xüsusiyyəti ondan ibarətdir ki, burada əsas aktor, əsas tərəf insanların özüdür, cəmiyyətdir. Və dövlət buna dəstək olmaqla, bu imkanlar yaratmaqla bu sənayelərin inkişafına gətirib çıxarır. Yəni ki, ümumiyyətcə proses olaraq bu proses belə davam edir. Aha. Ramim, təşəkkür edirik bu məlumatları bizimlə, tamaşaçılarımızla bölüşdüyünüz üçün və əlbəttə ki, işlərinizə də uğurlar diləyirik sadaladığınız məsələlər üzrə. Çox sağ olun. Mən də bütün xalqı, Azərbaycan xalqını qələbə ilə bağlı təbrik edirəm. Və gələcəkdə bizi daha da böyük qələbələrin, bundan da şanlı qələbələrin gözləməsinin əminliyini bildirmək istəyirəm. Çox sağ olun. Təşəkkür edirik bir daha. Qeyd edək ki, bizimlə bağlantıda Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Beynəlxalq Layihələr və İnnovasiyalar sektorunun müdiri Ramil Abbəkirov idi. Biz Ramil müəllimlə Ordumuz üçün Yarat müsabiqəsi və eyni zamanda işğaldan azad edilmiş ərazilərdə həyata keçiriləcək mədəni tədbirlər, layihələr barədə və bu layihələrdə yaradıcı sənayelərin rolu barədə danışdıq. Salamat qalın.